Gürcüstanın paytaxtı Tbilisi'də etiraz aksiyası bərpa olunub. İTV-nin Tbilisi müxbiri xəbər verir ki, vətəndaş cəmiyyəti təşkilatlarının çağırışı ilə parlament binasının qarşısına toplaşmış nümayişçilər Hakim Gürcü Arzusu Partiyasının yenidən parlamentə təqdim etdiyi xarici təsirin şəffaflığı haqqında qanun layihəsinə etiraz edirlər. Aksiya iştirakçıları bir neçə dəqiqə əvvəl parlamentin qarşısındakı Rustavelli prospektini avtomobillərin hərəkəti üçün bloklayıblar. Əraziyə çoxlu sayda polis əməkdaşı cəlb edilib. Təhlükəsizlik tədbirləri gücləndirilib.